Sakinler bugün səhər saatlarından etibarən 33 il əvvəl baş verən hadisələri, o zaman canından keçən insanların xatirəsini yad etmək üçün Şəhidlər Xiyabanına axın edir. Qürur tarixi bir daha yad olunur. Düz 33 ildir ki, Şəhidlər Xiyabanı insan seli ilə aşıb daşır. Düz 33 ildir ki, bax bu insan seli nəinki azalır, əksinə ilbəil artır. Bəli, şəhidlərimiz unudulmur, onlar hər birimizin könlündə yaşayır, sayğı ilə, sevgi ilə anılır. Azərbaycan xalqının onlar qəhrəman övladlarıdır, gələcək nəsillərimizə də örnəkdir. Bugünkü bizim azadlığımız, bugünkü bizim müstəqil Azərbaycan olmağımızın onların böyük bir əməklər olub, yerlər beyişdə olsun. Üzgünüz, duyguluyuz, amma Azərbaycanın hüznü bizim də hüznümüzdür. Kıbrıs Türk halkının da hüznüdür. Allah bütün şəhidlərimizə Allahdan rəhmət dilərim. Ümumiyyətlə 20 yanvar Azərbaycanın, Azərbaycan tarixinin şərəfli bir səhifəsidir. 20 yanvar Azərbaycanın 20-ci əsrdə ikinci dəfə istiqlaliyyatını qazanması uğrunda yazdığı bir şərəfli dastandır, bir şərəfli bir səhifədir. Və o dastanın qiymətini bax indi bu ziyarətlədiyimiz şəhidlərimiz öz qanları ilə veriblər. Sovet qoşununun Azərbaycanda törətdiyi qanlı qırğından illər ötsə də, xalqımız bu ağrılı acılı günü unutmur. Və hər il olduğu kimi bugün də Şəhidlər Xiyabanında öz qəhrəmanlarını yad edir. Bizim bir qonşumuz tapılmırdı, gəlmirdi. Onu düşüb xəstəxanalarda axtarmışıq. Axırda onu xəstəxanada yaralı tapmışıq. Taxtaları kesirdik, ağacları. Qoydu bilimin üstünə. Şəhidləri dəfin edirdik burada. 20 yanvar Ümumxalq Hüzün Günü həm bizim tariximizin kədərli bir səhifəsidir, həm də bizim gurur mənbəyimizdir, bizim xalqın birliyinin nümayişidir. Həmlərində birində kimi kapitanı mən idim. Mənim üçün çox ağırdır bu hadisələr, həm də gururludur, şərəfli gündür bizim üçün.